Təqdim etdiyimiz məsələnin iqtisadi tərəfidir, amma bu gəlinən iqtisadi nəticənin arxa pərdəsində siyasi gedişat dayanır. Qısacası, bu qərar regionda yaranmış reallığın mənzərəsini əks etdirirdisə, yanılmarıq, çünki üçtərəfli imzalanan 10 noyabr bəyanatı da kommunikasiyaların bərpasını özündə ehtiva etdirir. Amma burada əsas şərt var ki, Ermənistan özünü normal apararsa. Bugün Azərbaycan ərazisindən Ermənistana Rusiya qazının çatdırılması 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın nə dərəcədə humanist fəaliyyət göstərdiyini bir daha nümayiş etdirir. Ermənistan tərəfi bu fürsətdən yararlanacağımı mövzunu Milli Məclisin üzvü Sevil Mikayılov ilə davam etdirəcəyik. Sevil xanım, hər vaxtınız xeyir. Vaxtınız xeyir olsun. Sevil xanım, 10 noyabr bəyanatında nəzərdə tutulan 9-cu müddə kommunikasiyanın bərpası bugün gecikir Ermənistana görə. Üstəlik, ölkə başçısı əvvəlki çıxışlarında vurgulamışdı ki, Zəngəzur dəhlizi ilə bağlı işlərin başlamasına Ermənistan süni əngəllər yaradır. Bu, bugünün mövcud mənzərəsidir. Baş verənlər fonunda Rusiya qazının Azərbaycandan Ermənistana nəqli hansı mesajı ötürür? Yəni, bu durumu şərtləndirən siyasi gedişat nələr oldu? İlk növbədə söyləmək istəyirəm ki, Azərbaycanın Ermənistana növbəti dəfə bir jest göstərməsi və sülhən nə qədər açıq olması əlbəttə ki, göz qarşısındadır. Bugün Ermənistan tam şəkildə Rusiyadan asılıdır qaz təchizatına görə və hamımızın da bildiyimiz kimi Ermənistanın ümumiyyətlə neft və qaz ehtiyatları yoxdur və qaz təchizatı birbaşa olaraq qonşu Rusiya tərəfindən həyata keçirilir və təsəvvür edin ki, Rusiyadan qaz təchizatının dayandırılması xüsusən də qış aylarında Ermənistan üçün hansı fatal nəticələrə gətirib çıxara bilər. Lakin belə bir kritik halda Azərbaycan kommunikasiyanı təmin edir və Gürcüstan üzərindən öz ərazisini təklif etməklə Ermənistanda fasiləsiz qaz təchizatının təminatında bugün öz rolünü oynayır. Bu, əlbəttə ki, bir humanist addımdır. Azərbaycanın Cənubi Qafqazda dayanıqlı sülhə hər zaman hazır olduğunu və bunun təminatçısı kimi çıxış etdiyini bir daha söylüyor. Lakin eyni zamanda sizin də qeyd etdiyiniz kimi 10 noyabr razılaşmasının həyata keçirilməsində bugün Ermənistanda bəzi qüvvələr tərəfindən maneələrin törədilməsi və bu razılaşmanın həyata keçirilməsinə qarşı çıxan qüvvələrə də bu sözün əsl mənasında bir mesajdır. Kommunikasiyaların açıq olması Azərbaycana yox, Ermənistana bir mənalı şəkildə lazımdır. Yəni, əgər Azərbaycan bunu təklif edib və birbaşa olaraq kommunikasiya xətlərinin açılması üçün öz belə deyək, əməkdaşlıq müstəvisini açırsa, bundan ilk növbədə yararlanan elə Ermənistan tərəfinin özü olacaqdır. Yəni, Ermənistan əgər özünün coğrafi quruluşuna baxsa və ümumilikdə kommunikasiya xətlərinin hansı ölkələr vasitəsilə keçdiyinə diqqət etsə, o zaman görər ki, onun yəni yaxınlığında olan ölkələri ilə birbaşa olaraq Türkiyə ilə və Azərbaycanla əlaqələrinin olmaması eyni zamanda yəni Sovetlər dönəmindən sonra da kommunikasiya xətləri elə qurulmuşdu və sonradan da Ermənistanın siyasi faktorlar nəticəsində Rusiyanın atam asılılığına keçdiyinə görə yəni birbaşa olaraq bir ölkə vasitəsilə bu Ermənistana həyati vacib olan kommunikasiya xətləri keçir. Amma alternativ istəyirsə və digər ölkələrlə çıxış istəyirsə, Ermənistan mütləq şəkildə sülhə hazır olduğunu göstərməlidir. 10 noyabr müqabiləsində göstərilmiş 6-cı bəndin həyata keçirilməsinə təminat yaratmalıdır və bugün bu razılaşmanın müvəqqəti Rusiya və Azərbaycan tərəfindən imzalanmış bu razılaşmanın olması Ermənistanda revanşist hisslərlə yaşayan, eyni zamanda Ermənistanda 10 noyabr müqabiləsinə qarşı çıxan və sanki bu müqabiləni Ermənistan üçün təslimatçılıq, onun belə də müstəqilliyini pozan bir sənəd kimi qəbul edənlər anlamalıdırlar ki, əslində bu sənəd onların xilasıdır və bundan sonra tam şəkildə regionda mövcud olmaları iqtisadi cəhətdən mən deməzdim ki, müstəqilliklərini təmin edəcək, amma hər halda bir təminat yarada biləcək bir sənəddir. Yəni, bugün Ermənistan anlamalıdır ki, Azərbaycanın ona göstərdiyi bu jest əslində bir tarixi imkandır və Ermənistan bunu dəyərləndirməlidir.
Elə Sevil xanım, onu sizdən soruşmaq istəyirəm ki, faktiki olaraq regionda kommunikasiyanın bərpasından ən çox yararlanacaq ölkə Ermənistandır. Sizcə Ermənistan tərəfi bu yaranmış imkanı dəyərləndirəcəkmi? Dəyərləndirməlidir bu öz yerində, bəs dəyərləndirəcəkmi? Nə düşünürsünüz? Mən düşünürəm ki, dəyərləndirəcək. Yəni, Ermənistan bugün qış aylarında Ermənistanın ümumilikdə qazla deməli təchizatı illik olaraq 2.5 milyard kubmetrdir. Qazprom tərəfindən həyata keçirilir və gün ərzində 12-13 milyon kubmetr Ermənistanda deməli qaz istehlakı var. Və təsəvvür edin ki, bununla bağlı əgər biz onların qaz saxlama, qaz tutar ehtiyatlarına baxsaq, bu cəmi 6 milyondur. Yəni təsəvvür edin ki, bu ümumilikdə ölkə üçün nə deməkdir? Hələ bir qaz xəttində yaranmış bu qəza Ermənistanı necə acınacaqlı bir duruma gətirib çıxarır. Və onun elektrik təchizatıdır, bu onun qış aylarında istilik məsələsidir. İqtisadiyyatı zəif olsa da hər halda müəyyən sahələrdə iqtisadiyyatının irəli aparılması üçün lazım olan çox vacib həyati əhəmiyyətli enerji təchizatıdır. Və bunların olmaması Ermənistan üçün görün bu yəni anlamda necə faciəvi belə demək mümkünsə iqtisadiyyatına zərbə vuracaq bir addımdır. Hələ biz digər məsələləri burada qeyd etmək istəyirik. Siz təsəvvür edin ki, bugün pandemiya dönəmində xüsusilə hava xətlərinin olmaması ümumilikdə bütün dünya iqtisadiyyatına çox böyük bir zərbə vurubdur və əsas etibarilə ilə yerüstü xətlərdən istifadə olunur. Və təsəvvür etsək ki, Ermənistanda bu mənada, yəni Azərbaycanın apardığı uzun illik çox ağıllı pragmatik siyasət nəticəsində Ermənistan tam şəkildə dalanın sıxılmış bir ölkədir. Yəni onsuz da belə geniş kommunikasiya imkanları yoxdur. Yəni vaxtilə Sovet dönəmində İranla çıxışı var idi, Türkiyə ilə çıxışı var idi, Gürcüstan vasitəsilə çıxışı var idi, amma sonradan bu ölkələr arasında yaranmış siyasi müstəvidəki narazılıqlar bu kommunikasiya xətləri də tam şəkildə dəyişdirdi və bu heç də Ermənistanın xeyrinə olmadı. Əgər biz regionda baxsaq, bu günləri tam şəkildə deyə bilərik ki, Azərbaycan sözün əsl mənasına tam müstəqil kommunikasiya xətlərinə malik olan və eyni zamanda regionun təhlükəsizliyini təmin edən, yəni əlbəttə ki, logistik baxımdan bir ölkədir. Yəni biz təkcə qurduğumuz, yaratdığımız kommunikasiya xətləri ilə öz milli təhlükəsizliyimizi deyil, eyni zamanda qonşu ölkələrin də iqtisadi təhlükəsizliyinə çox böyük bir təminat yaradır. Və Ermənistan hökuməti bugün bu məsələdə də biraz analitik düşüncə göstərməlidir və belə demək mümkünsə çəkiyə qoymalıdır. Yəni əslində onun belə deyək öz yersiz iradları, bu müqaviləni pozmaq istəyi olan qüvvələr, onların son nəticədə haraya aparacaqları Ermənistanı, yəni 30 ildə hara apardılar və haraya çıxartdılar, bu artıq erməni xalqının gözü qarşısında baş verir. Və bugün yaranmış bu tarixi addımdan da yararlanmamaq və yenidən bu səhifəni də cırmaq, tullanmaq və təzədən yox biz bunu istəmirik deyib, bax bugünkü düşdükləri acınacaqlı durma, bu sadəcə olaraq bir nümunə nədir? Qaz təchizatının dayanması və sonradan da bu duruma salmaq ölkəni əslində Ermənistan üçün hansı belə deyə acınacaqlı sonluqlar vəd edir? Bunu düşünürəm ki, bugünkü Ermənistanın həm siyasi rəhbərliyi bunu anlamalıdır və başa düşməlidir. Ermənistanda bugün siyasi qüvvə hesab etdiyi özlərini müxalif qüvvələr də bunu təhlil edib daha belə deyə pragmatik bir düşüncə göstərməlidir və son nəticədə anlamalıdırlar ki, Azərbaycan öz tarixi qələbəsini çalıb, torpaqlarını azad edib, regionda tamamilə fərqli bir reallıq var. Bugün Azərbaycan bütün ölkələri iqtisadi əməkdaşlığa dəvət edir. Kim bu müstəviyə daxil olacaqsa və buradan yararlanacaqsa, əlbəttə ki, xoş onun üçün olacaq, amma buna arxa çevirəm və bu siyasəti, bugünkü reallığı dərk etməyənlər üçünsə, əlbəttə ki, yəni vəziyyətin nə qədər acınacaqlı olduğunu qoyunlar özləri düşünsünlər.